Zakirə sənəm. Şixlinskini tanı bilmirəm. Bir çirə keçən tanıyıram mən. Yes, Hacı Bəyli nədir yaxın? İştirt yerini tanıyıram. Həsas olan. Neyini? Nə bu qəhrəmanlıq eləyir də? Harada? Özürlə kəranlıq deyəsən. Harada qəhrəmanlıq? Onu bilmirəm. Mən yanında olmamışam. Səfər Əbiyev olub hə, yaxşı general olmayıb. Səfər Əbiyev yaxşı olmayıb? Yaxşı olmayıb yəni, Azərbaycana xeyri gəlməyib. Azərbaycana xeyri gələn Zakir yəni, yaxşı general, o da general olub əlbəttə. Ondan sonra Sadıqov general, Nəcmədin Sadıqov yaxşı generaldır. Səməd bəy Mehmandarov, general Şıxlinski. Sonra çoxdur. Keçmiş generallarımızdan. Əli Bəy Şirinzadə. Sonra hansın deyib? Heç biri. Vallahi heç birini tanımıram. Oxumamışam ona görə. Əli Ağa Şıxlinski. Artilleriyanın atası olub da. Vallahi nə bilim. Amma mən fəxr edirəm ki, belə ordumuz var. İndikiləri deyə bilmərəm keçmişlərdən. Mehmandarov, Şıxlinski. Keçmişdə Hacı Aslanov, yəni o zaman. Hacı Aslanovdur. Yəni tanıdıqlarım. Ya bu məlum cavab keçir, düzgün cavab verər. Zəhmət olmasın bir şey deyəm. İndikilərdən məhz kim tanıyırsınız? İndikilərdən? Vergilər naziri var, nə bilim, daxili işlər naziri var, xarici işlər naziri var. Hər biri var, onu bilirik də oğlum. Ancaq generalları, yəni biz keçmişi daha yaxşı bilirik, nəinki indiləri. Zakir Həsənov ki, müdafiə nazirimiz var. Bəs bundan əvvəlki nazir necə idi, Səfər Əbiyev? Nereyib animiyasa? Həyatdan məna öləndən sonra, həyatdan zövq almayandan sonra nə xeyir var generalın çox olmağı, naz olmağı. Zövq yox deyək. Korpus komandirini tanıyırsınız? Korpus komandirini hal-hazırda. Ancaq korpus komandiri Kərəm Mustafayevi bir tanıyıram, yəni mən korpus komandirindən. Mən yaxşı çəkdim. Qarabağ hava qalınacaq. Bəs sən oxumuş adamsan, şimdi 8 sən yazsa, bilmirsən hava qalınacaq. Mən də sizdən işləyəm. Bunun axırı nətər olacaq? 160 manat pensiyalar, dolanan birə. Nətər olacaq? Ağlınca. Hı? Gələcək.